Dünyaya göz açan hər min uşaqdan birində fiziki və əqli böyümədə geriləmə müşahidə edilə bilir. Belə uşaqlarda nəzərə çarpan xüsusiyyətlərdən biri də nitq qüsurlarının olmasıdır. Əksər uşaqlar bu simptomların müalicəsində loqoped yardımından faydalana bilmirlər. Nadir rast gəlinən sindromdan əziyyət çəkən 2 yaşlı Əbdülmalik də onlardan biridir. Dünyaya gələndən sonra, hansı ki o pediatr olur xəstəxanada, o baxdı və mənə göz quruluşundan şübhələndi, mənə dedi. Çünki ondan qabaq hamiləlik vaxtı mən bilmirdim. Mənə dedi ki, genetik analiz vermək lazımdır ki, bundan şübhələnirəm ki, Down sindromuna oxşayır. Biraz əzələ boşluğu var, yəni yerimir, iməkləmir. 3 kurslu idmana aparıram, toka aparıram, ondan sonra indi yeriyir, daha doğrusu tuta-tuta yeriyir. İməkləyir, otura-otura iməkləyir. Və mən ən çox istəyirəm ki, ələ buna danışmaq lazımdır da, bu danışmır. Həm psixoloq, həm nervatoloq, həm loqoped. Çünki bunlar maddi durum lazımdır, bunları əlavə eləmək üçün. Bunun da ancaq idmanına və tokuna, belə deyim, müalicəsinə, özünün pulu ona gedir. Mən əlavə olaraq gərək ayrıca xərç çəkəm. Artıq sağlamlıq imkanları məhdud uşaqların səyyar sosial reabilitasiyasına başlanılır. Sosial Xidmətlər Agentliyinin işçi heyəti və loqopedlərdən ibarət mütəxəssislər qrupu həmin uşaqları reabilitasiya xidmətləri ilə təmin edəcək. Layihə çərçivəsində sağlamlıq imkanları məhdud uşaqların valideynləri ilə də maarifləndirici təlim və seminarlar təşkil olunacaq. Gəl bura qoyaq, gəl götür, götürək, yaxşı, gəl bunu götür. 0-6 yaş arası sağlamlıq imkanları məhdud uşaqların səyyar sosial reabilitasiyası ilkin olaraq Bakı şəhərinin Səbali və Yasamal rayonları ərazisində həyata keçiriləcək. Sosial reabilitasiyanın məqsədi deməli, sağlamlıq imkanları məhdud uşaqlarda olan mövcud çətinliklərin aradan qaldırılması üçün erkən müdaxiləni həyata keçirməkdən, uşaqlara fiziki, zehni, sosial müstəqillik verməkdən, onların başqalarına açılıq müddətini qısaltmaqdan, həyat keyfiyyətlərini, psixi statuslarını yaxşılaşdırmaqdan və psixoloji dezadaptasiyanın aradan qaldırılmasından ibarətdir. Reabilitasiya prosesi zamanı müxtəlif proqramlar və terapiyalardan pedaqoji texnikalar və pediatrik reabilitasiya üsullarından istifadə olunacaq. Reabilitasiya seansları həftədə 5 dəfə hər uşağın durumu, yaşı və tətbiq olunan texnikalardan asılı olaraq 30 və 45 dəqiqə aralığında keçiriləcək. Şəfəq Səmədova, Elçin İbadov, Baku TV.